Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Xəbər verdiyimiz kimi fevralın 14-də prodüser Təranə Səmədova Cinayət Məcəlləsinin 182-ci maddəsi ilə ittiham olunaraq həbs olunub. Bundan sonra onun iki qız uşaqları, 13 yaşlı Suel və 7 aylık Adil Azərbaycan Uşaqlar Birliyinin sığınacağı yerləşdirilib. Ölkə.az xəbər verir ki, Təranənin uşaqlarının aqibətinin necə olacağı ilə bağlı məlumat almaq üçün bizim Media Azərbaycan Uşaqlar Birliyinin sədri Kəmali Ağazadə ilə əlaqə saxlayıb. Sədr bildirib ki, Səmədovanın hər iki qızı sığınacaqda qalacaq. Məsələ ilə bağlı Xətai İcra Hakimiyyətinə müraciət etmişik. Uşaqların valideyninin həbs qəti imkan tədbiri seçilən istintaq müddətində məhkəmə prosesi dövründə sığınacaqda qalmasına və qəyyumluğun alınmasına görə müraciət olunub. Artıq onlar təcridxanaya sorğu göndəriblər. Yəqin ki, yaxın günlərdə bununla bağlı cavab bəlli olacaq. Amma Təranənin hər iki qızı sığınacaqda qalacaq. Təranənin böyük qızı Suelin təhsil alması ilə bağlı artıq danışılıb. Bu məsələ öz həllini tapacaq. Ağazadə həmçinin əlavə edib ki, prodüserin 7 aylık körpəsi inkişafdan geri qalıb. Təranənin kiçik qızı Adelin sağlamlıq vəziyyəti zəifdir. Körpə yaşına və çəkinə görə inkişafdan geri qalıb. O baxımdan müəyyən müalicələr yazılıb. O güclü qidalanacaq, hər şey qaydasına düşəcək.